Bəli, sabahınız xeyir olsun, dəyərli tamaşaçılar. Hər dəfə olduğu kimi elə bu səhərdə də böyük təntənə, böyük çalçağır yaşayacağıq. Çünki bugün önəmli bir gündür, özəl, gözəl bir gündür. Aşıq Pəri Məclisi, bəli, bu ad hamıya məlumdur. Aşıq Pəri Məclisinin bugün həm 34 yaşını qeyd eləyəcəyi, eyni zamanda Aşıq Pəri Məclisinə rəhbərlik edən xanım xatın Pərvanə Zəngəzurlunun da 60 illik yubileydir. Bu münasibətlə bir alqış səsləndirək. Sina, sabahınız xeyir olsun. Ay maşallah, yuxuda cənnəti görmüşdüm, yuxum çin çıxdı. Bəli, maşallah olsun. Gözəllər arasında, xanım xatım, sənətkarlar arasında özümü telli bilirsən necə hiss edirəm. Amma bir gözəl təklifim var. Bəli. Pərvanə xanım, deyirəm sizin bu özəl günü, gözəl günü, dəyərli aşıqlar, xanımlar, sənətkarlar, bu gözəl günümüzü deyirəm, gözəl xanımla bərabər, telli ilə bərabər keçirdi. Necə təklifdir? Təklifi almışdı ya. Sən buna ürəklə deyirsən da, yəni sənin cəsarətin var elə mənlə aparcılıq eləmir. Hər dəfə, hə, onu deyim. Mən də çox böyük məmniyyətlə, çünki belə gözəl xanımlar varsa, mən nə karəyəm, yox deyirəm. Mən o deyirləri, razısam, hə, razıyam. Bəli, onda alqışlayaq və bir daha, belə deyək də, bu gözəl bayramımız mübarək olsun. Bugün bayramdır. Qeyd etdim ki, Pərvanə xanım, həm bugün sizin ad gününüzü qeyd edirik, eyni zamanda rəhbəri etdiyiniz Aşıq Pəri Məclisinin düz 34 yaşı tamam olur. Bugün eyni zamanda mən deyərdim ki, əlamətdar bir gündür ona görə ki, sizinlə ətraflı tanış olacaqlar bizim tamaşaçılarımız. Biz salamlayın tamaşaçılarımızı. Biz də hər kəsi salamlayırıq, hamıya əhvalının saz olmağını arzulayırıq. Aşıq Pəri qızlarıma uğurlar diləyirəm. Bu yolda həmişə mənim yanımda olublar və arzulayıram ki, bundan sonra da neçə illər bir yerdə olaq. Çox sizə də təşəkkür edirəm ki, belə bir əlamətdar gündə bizi dəvət etmişsiniz. Çox sağ olun. Təşəkkürlər və çox maraqlıdır ki, bax, yaradcı bir çox sənətkarlar var burada, yaradcı insanlar. 5 ildən çoxdur ki, siz bu məclisi, Aşıq Pəri Məclisinə rəhbəri edirsiniz. Çətin deyil ki? Çətin, olduqca çətindir. Çox çətindir. Çox çətindir. Aha, çətinliyi bircə deyil. Çətinliyi sizə kim yaradır? Gülarə xanım yaxşı bilər onu. Gülarə xanımdan soruşsanız. Gülarə xanım, sabahınız xeyir olsun. Mən deyim də, birinci hər kəsi salamlayıram. Sabah xeyir olsun deyirəm hər kəsin. Və Pərvanə xanımı da təbrik edirəm. Ona can sağlığı, uzun ömür arzu edirəm. Saz ömrü, söz ömrü, Dədə Qorqud xeyir duası arzu edirəm. Əlbəttə çətindir, çünki mən qoy başdan başlayayım deyim ki, bu məclisi Nariz Xatun yaradıb və rəhbərliyi eləyib. O ağır çətinliyi götürüb və bizim burada ilk üzvlərimiz, hansı ki Saadət Puta görürsünüz, orada dayanıb. Və yəni, məhz Saadət Puta ilə dostluğundan yaranmış bir məclisdir. Nariz Xatun onunla, Saadət Puta ilə olan dostluqdan yaradıb bu məclisi. Və uzun illər, 84-dən bu yana, görün nə qədər vaxt gəlib. Və 2000-ci ilə qədər Nariz Xatun rəhbərliyi eləyib. 2000-dən 2013-cü ilə qədər də mən rəhbərliyə eləmişəm. Sonra mən açıq deyim, qızlara təklif elədim hamısına. Hamısı yaxasını kənara çəkdi. Elə bax, bu tellinin özünə, Zülfiyyənin hamısına. Məsuliyyəti götürmədilər. Pərvanə ürəkli çıxdı. Bəli, çətindir. Amma çətin deyim də... Kim yaradır da çətinliyi? Kim yaradır, onu deyir. Kim yaradır? Mən qızların hamısı nazlı duzludur. Bax, telli çox nazlıdır, əl köyüldür. Bax, gördün mü ki, əl? Xını oynadıq qadın. Ürəyimə damışdı ki, bu gəlib yeşunda. Hər bir qızın nazınla oynamağa çalışır. Çünki hamı eyni xarakterdə olmur, hərə bir cür olur, hərə bir cür xasiyyətdə olur. Və çalışmaq lazımdır ki, o rəhbər kimdirsə, o qızların hər birinə uyğun bir xarakterdə onunla oynamağı bacarsın. Elə çalışıram, elə olun. Bilə tutmağı bacarsın, onun, necə deyərlər, o damarını tutsun, nazik damarını tutsun ki, onu ram eləyə bilsin. Mən uzun 13 il mən bacarmışam, bilmirəm. Səhətindən əlaqədər Pərvanə xanıma verdim. İndi mən özüm düzdür, təhsisçiyəm burada. Bütün yükü qoymuşam Pərvanə xanımın belinə. İndi Allah kömək olsun Pərvanə xanıma da, nə bilim. Mən çalışıram, çalışıram. Görürsən, Gülarə niyə elə deyir? Çünki deyir ki, mən neçə il oldun Gülarə sən aparıcı? 13 il. 13 il. Yazıq Gülarə, hamı sözünü Gülarəyə deyirdi, əsəbləşdi. Mən də ki, bir az bilirsən, mən əfəriyəm. Bir şey olanda, təyli doğulu.
Telli, qurban olma, hər şey yaxşı olacaq, əsəbləşmə, belə eləmə, ona görə deyir. İndi deyir ki, Allah Fərvanə xanıma yəni səbr versin bu qızların nazını çəkməyə. Gülarə deyir, canımı nətər qutarmışam, Fərvanı sağ olun. Ən çox da Tellinin nazını çəkməyə. Təşəkkürlər, çox sağ olun, istəyirəm bu məqamda hamımızın sevimlilərini dəvət edin meydana. Həm gözəl təbriklərini ünvanlasınlar, təbii ki, təbriklərlə də bərabər gözəl avazlarını eşidəcəyik. Əməkdar mədəniyyət işçisi Aşıq Zülfiyə və eyni zamanda Zülfiyəni də babəksiz bərəkə səbir etmək çətindir. Buyursunlar, sabahınız xeyir olsun deyirəm. Bu səhər tezdəndən ən tez gələn qonaqlarımızdan, deyərim ki, birincisi elə Zülfiyə xanım olub. Babək, sabahın xeyir olsun. Nə gözəl bir mənzərədir burada, nə gözəl. Xanımlarımızın hamısı bahəmdir. Bugün gözəl bir günə toplaşmışıq. Bizim dəyərlimiz olan, bizim əzizimiz olan, canımız, ciyərimiz olan Fərvanə xanımın 60 illik yubileyinə gəlmişik. Fərvanə xanıma Allahdan uzun ömür, can sağlığı arzulayıram. Və bayaqları görürəm ki, qızlar söhbət eləyəndə qıraqdan eşidirdim və səbr arzulayıram sizə. Səbr arzulayıram, çünki doğrudan da bizim qızlarımızda müəyyən qədər kaprizlər var. Amma onu da ötəsindən gəlir Fərvanə xanım. Çox gözəl ötəsindən gəlir. Hər birinizə saz ömrü, söz ömrü arzulayıram. Təşəkkürlər, çox sağ olun. Babək, buyur, buyur. Salamlayıram hərçəsini, çox sağ olun Mikail müəllim, mənə də söz verdiyinizə görə. Gözümə çandan valla aşıq pəri, aşıq pəri işitmişəm həmşə. Şükürlər olsun bu günə ki, yəni onun yübləyinə yığışmışıq, gözəl günlə işıqına yığışmışıq. Daha da böyük nailiyyətlər arzu edirəm, daha da böyük inşallah təbii ki. Təşəkkürlər, çox sağ olun, var olun. Təbii ki, gözəl bir ifada səslənəcək. Buyuram. Sabah, esme. Dost meylini bizden
Qasım elini bizdən kəsmə. Ay, biri dursun, biri mənəsmə. Biri dursun, biri mənəsmə. Ay, gün dəyər olar, əndi, əndi olar. Əndi, əndi olar, əndi, əbalay olar, əndi. Ay, maralım acı canım. Ay, maralım acı canım. Mən durum başına doğru. Sağ olun, var olun, minnettarım geldiğiniz için. Babek, teşekkürler. Bir sual gelip aklıma telli. Maraqlıdır. Tabii ki Pervane Hanım'a da o sualı ünvanlayıram. Qadın aşıklarımızın özelliği nədədir? Qadın aşıklarımızın özelliği odur ki, qadın aşıklarımız bizim milliliğimizi koruyor. Milli dəyərlərimizi qoruyur, bizim kələqayımızı qoruyur, milli geyimlərimizi qoruyur. Ona görə qadın aşıqları mən laf çox edə bilirəm. Aha, yalnız qadın aşıqların özəlliyi, yəni ondakı milli kişilərdə sizə yoxdur elə, yəni milli geyimdə falan. Vallahi kişilərində hansı baxırsan görsən hansı geyimdə o seçilir. Amma bizim qadın aşıqlarımız ancaq milli libasda çıxır. Yaxşı, həmin geyimdə çıxmaq düzgündür mü deyirsiniz kişilərin çoxu? Yox, düzgün deyil. Düzgün deyil. Yox. Məsələn kimlərdir siz düzgün saymırsınız? Vallahi onu deyemezim. Yani. Onu deyemezim. Güları Hanım'ın sor. Yaşı kimler əməl eləyir? Çox əməl eləyir. Herkes əməl eləyir. Az əməl eləyirlər ama. İki aile hamı əməl eləyir. Bir dənə mənlə başqa. Çünki mənim paltarlarım. Həmişə də deyəndə Pərvana xanım deyirəm mənim paltarım yoxdur və yaxud nə bilim olmur. Deyirsən həmişə də belə deyirsən. Özünə bir dənə qəşəng milli forma alınan. Amma hər kəs ona əməl edir. Çünki bax belə olanda görsən nə gözəl görünür həqiqətən. Bəli. Bax bu yerdə, bu məqamda tərtər gəmli-gəmli baxıb sızlayar, dağlar gözlərini sıxıb sızlayar, dağılmış evlərə baxıb sızlayar, zəhər içib əsir düşən Kəlbəcər. Deyirəm onda aşıq pəri inciləri gözəl Kəlbəcərliyə bəlkə söz verək. Avazı gəlsin, sonra təbrikçilər eşidək. Bəli, alqışlarla təbii ki. Onu da qeyd edək ki, Gözəl Kəlbəcərin ifa elədiyi bu mahnı Güllü xanıma aiddir. Bizim məclisimizin Aşıq Pəri Məclisi sözləri, Aşıq Pəri Məclisinin bir növ simvoludur. Bəli, Aşıq Pəri inciləri. Buyuraq.
Təşəkkürlər. Çox sağ olun. Sağ ol, gözəl. Var olun və təbii ki, yenə davam edirik. Deyir, aşıq olub, diyar-diyar gəzənin əzəl başda pür kəmalı gərəkdir. Oturub duranda ədəbin bilə, mərifət elmində dolu gərəkdir. Aşıq Ələsgərin gərəkdir bildiyi bu şərtləri, keyfiyyətləri bugünkü qadın aşıqlarımızda görürsünüzmü? Valla, indi mənim ətrafımda olanlarda görürəm hamısında. Gülarə xanım bizim çox dəyərli aşığımız, bütün aşıq Ələsgər dediyi bütün o əlamətləri mən onda görürəm. Ümumiyyətlə, əksəriyyətində görürəm. Əksəriyyətində görürsün. Kimlərdə görmürsünüz? İndi sən burada nəsə yaratmaq istəyirsən. Mən əslə yaratmaq istəyirəm, Gülarə xanım. Mən deyirəm ki, eşidirsən, mən gəzən yerləri gün doğan bilə hərdən mana sarı baxa gözəllər. Sərinlik gətirə yanan könlümə, çeşmə təksizinə axa gözəllər. Bağmandı yetirər baxçasında var, yanağında çiçək sinəsində nar. Bir kəlmə hə desə, ay Mikal, dünya dağlar, yaman həvəskardı yoxa gözəllər. Dünya gözəlləşir o gəzəndəşən, kədərindən yağır saçlarıma dən, nə qədər ürəyə dağ çəkib görən, ürək kağızdan yuxa gözəllər, qəlbində nə kədər, nə də ah ola. Baxışı amansız bir silah ola, sinən hədəf ola, nişangah ola, tuta kirpiyinlə oxa gözəllər. Zəlim xan, ofsundur hər qız, hər gəlin, onsuz nə qiyməti göhərin, ləlin. Mikail, elə əlləşəsən, çatmaya əlin, səni həsrətinlə bax, bu sıxan gözəllər. Deyir əzin. Kəlmə desin, sözü kəlmə desin. Ay qız, ay teyli, imkan verir bu məqamda da Mikail bir kəlmə desin. Buyursun. Mikail da deyir ki, hazırda təbrikə, hamımızın sevimlisi Manap Ağayev gəlir. Sabahınız xeyir olsun, Manap müəllim. Xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Bütün aşıqların bugün aşıq günüdür, bilirsiniz. Bayramınızı təbrik edirəm, bugün bayramdır, aşıqların bayramdır. Hamınızda uzun ömür, can sağlığı, necə saxlamışsınız? İstəyirəm, bundan da davamlı olsun. Hamınızı təbrik edirəm, təbii ki, deyilir. Başda olmağından bir də xanımın ad günüdür. Bəli, Pərvanə Zəngəzovlu. Təbrik edirəm. Uzun ömür, can sağlığı, nəvə nəticəsi olasınız. Biz də gələk əlimizdən gəlmək. Təşəkkürlər, çox sağ olun.
siz özünüzdə. İnşallah Şuşanın düz mərkəzində, İnşallah Şuşanın düz mərkəzində sancılar bayrağı Azərbaycanın, sancılar bayrağı Azərbaycanın. İnşallah Şuşanın düz mərkəzində, İnşallah Şuşanın düz mərkəzində sancılar bayrağı Azərbaycanın, sancılar bayrağı Azərbaycanın, sancılar bayrağı Azərbaycanın, sancılar bayrağı Azərbaycanın. Teşekkürler. Eşit olsun bana. Çok sağ olun. Bir daha tebrik ederim. Çok sağ olun. Ederim. Var olun. Arşın mal alan. Arşın mal alan. Arşın mal alan. Kızlar, kızlar. Arşın mal var. Kelayalarımız var. Gelin. Gelin, gelin, gelin. Gelin. Cemal'e ne güzel kalaraylardır. Beri beri bakın, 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 bakın. Beri beri güzel güzel. Güzel. Hele buna bak, yok yok ama buna bak, buna da bak. Buna da bak. Sen rengi, bak sen rengi. Bak o da gider. Hele işin de götür. İşin de sonra yeni olmalıydı axı bu. Yeni olmalıydı. Yoxsa düşdü yerə bu. Qızda bəs saz qaldı axı. Elə bayaqdan Solmaz xanımın adını çəkirsiniz. Mən istəyirəm elə Solmaz xanım maşallah libası ilə də seçildi və toxunuldu da o mövzuya. İstəyirəm öz təbriklərini ünvanlasın, daha sonra gözəl bir avaz eşidək. Buyurun. Respublikanın əməkdar və mədəniyyət işçisi Solmaz xanım. Bəli, çox bəli. Gözəl neçə illərdir ilk dəfə Solmaz xanım saz hansı sənin ansamblın olubdu Solmaz xanım? Ozan ansamblı olubdu saz qızlarla bərabər. Bəli. Solmaz xanım doğrudan bu sənətin çox gözəl başıcısıdır. Allah ona can sağlığı versin. Öpürük. Təşəkkür edirəm. Pərvanə xanımın ən çox sevdiyi güllərdən bənövşə olduğu üçün mən ona bənövşə hədiyə gətirmişəm. Çünki bildiyimə görə Pərvanə xanım Zəngəzur mahalından bu gün də onun bağ evində, həyətində gətirdiyi bənövşələr var. Çünki o bənövşənin ilk dərimində, ilk nübarını mənə hədiyə edir. Mən də özümə borc bildim. Bu çiçəyi ona gətirdim. Təbrik edirəm. Və Pərvanə xanımın... Bunun elə qabı da deyəsən bənövşə rəngdə, hə? Mənə uyğun eləmişəm. Deyirəm ki... Həm də paltarınıza uyğundur, libazın. Nədən belə qəm çəkirsən, boynu bükük ay bənövşə? Kəc baxıb boynun bükürsən, gül aç yayxan ay bənövşə? Sən Adəmdən qalan gülsən, Novruz gülündən gözəlsən, şairsən, şeir gəzəlsən, qəlbi yaxan ay bənövşə. Və mən istəyirəm ki, Pərvanə xanımın ilk dəfə sözlərinə mən mahnı oxumuşam, qayıt gəl mahnısı oxumuşam. Elə istəyirəm o mahnı ilə də Pərvanə xanımı salamlayım. Alqışlarla hazırda Solmaz xanımı dinləyəcəyik. Come on.
növbəti qonağımızı bəlkə sən dəvət edəyəsən, yoxsa elə mən dəvət edeyim? Hə, nə olar, mən dəvət edeyim. Hər dəfə sən dəvət eləmsəm, iki aylı onu. Aha. Bu dəfə də mən dəvət edirəm. Deyirəm ki, gözəl xanım xatın mahnılarınla ürəkləri riqqətə gətirən, bəli, insanları coşduran, hamıya belə deyil, madə elə deyil. Hamıyı coşduran, bura bir gözəl xanım gəlir, Arzu Qarabağlı gəlsin. Bu gözəl gündə mən də çox hörmətli Pərvanə xanım, mən də sizi təbrik edirəm. Əlbəttə ki, sizin xoş gününüz bütün aşıqların, aşiqlərin xoş günü deməkdir. Bir daha təbrik edirəm. Təşəkkürlər, çox sağ olun, var olun. Arzu xanım, minnətdaram gəldiyiniz üçün. Təbii ki, davam edirik, bəli. Mən istərdim ki, növbəti bir təbrikləri eşitmək üçün. Bayaqdan Gülarə xanım danışır, amma nəsə təbrikçilərim ünvanlamayıb. Gülarə xanım, buyurun. Həyatda ən şirin nemət insan üçün can sağlığıdır. Yəni, bundan ötəsi yoxdur. Mənim aləmimdə var, dövlət, bunlar hamısı gəldi, gedərdi. Mən Pərvanə xanıma
həyatda can sağlıq arzu edirəm. Yeni-yeni yaradıcılıq uğurlar arzu edirəm. Və arzu edirəm ki, Allah ona səbir versin və bu qızlarımızla işləsin və bu qızlarımızı yeni-yeni səsləri, yeni-yeni nəfəsləri bu Aşıq Pəri məclisinə gətirsin. Qoy bu məclisi yaradan Narıç Xatunun ruhu, bu məclisin ilk iştirakçıları olan Dilarə Azaflının ruhu, Tərlan Roza Göçəl. Qarabağlının ruhu, Tərlan Göyçəlinin ruhu şad olsun. Və Pərvanə xanıma da deyirəm ki, ləyaqətlə bu məclisi yaşatsın, gələcək nəsillərə çatırsın. Necə ki, Narıç Xatun bu günümüzə gətirib, mənə həval edib, mən də ona həval edəmişəm. O da ki, özündən sonra kiməsə bu məclisi həval eləsin. Təşəkkürlər, çox sağ olun. Və bir az sonra təbii ki, sizin də gözəl avazınız eşidiləcək və mən istərdim ki, bu məqamda Kəmalə xanım sizləri salamlayaq, Kəmalə Qubadlı. Təbrikləri ünvanlayın, daha sonra digər pavilyonumuza buyurun. Canlı-canlı ifa üçün. Çox sağ olun. Mən də hər bir kəsin təbrikinə qoşuluram, təbrik edirəm. Biz dünyadan gedər olduq, qalanlara salam olsun. Bizim üçün xeyir, dua, qılanlara salam olsun. Əcəl bükər belimizi, söylətməyə dilimizi, xəstə ikən halımızı soranlara salam olsun. Dərviş Yunis söylər sözü, yaş doludur iki gözü. Bilməyən nə bilsin bizi, bilənlərə salam olsun. Saz, söz sevənlərin hər bir kəsinə salam olsun. Var olasınız. Təşəkkürlər. Digər pavilyonumuza buyurun. Mən rica eləyirəm. Az sonra sizlərdən də gözəl canlı-canlı ifa alacaq. Hazırda isə təbrik üçün gələn nəğməli qonaqlarımızdan birini dəvət eləyəcəm. Dəyəri sənətkarımız da Azərbaycan Respublikasının əməkdar artisti Zakir Əliyev buyurur. Şirinim şəkərim, nazını çəkərim. Şirinim şəkərim, nazını çəkərim. Kimsəyə verməm səni, mənim sən məni.
şəkərim, nazını çəkərim. Şirinim şəkərim, nazını çəkərim. Kimsəyə verməm səni, mənim sən mənim. Özəyə verməm səni. Şirinim şəkərim, nazını çəkərim. Şirinim şəkərim, nazını çəkərim. Kimsəyə verməm səni, mənim sən mənim. Özəyə vermem səni, mənim sən mənim. Teşekkürler. Sağ olun. Sabahınız xeyir olsun bir daha. Teşekkür ederim. Sabahınız xeyir olsun. Bizi izleyen televizyon tamaşaçılarını ürəkdən salamlayıram. Burada olan bizim Aşıq Pəri Məclisinin üzvlərini hamısını ürəkdən salamlayıram. Allah sizleri var eləsin. Allah sizi hifz eləsin. Və burada Gülara xanım gözəl qeyd elədi. Doğrudan da bu böyük bir təşəbbüs olub ki, belə bir aşıq xanımlardan ibarət Aşıq Pəri Məclisi yaradılıb. Allah yaradanların ruhlarını şad eləsin, qalanlara can sağlığı versin. Və mən arzu edirəm ki, həmişə Aşıq Pəri Məclisi nəsildən nəsilə davam eləsin. Və həmişə bura gözəl səsli xanımlar, bizim bu, necə deyərlər, bu şairələr, bəli, həmişə burada olsun. Və bizim bu sənətimiz xanımlar tərəfindən həmişə yaşasın. Və, və sizin hər birinizdə can sağlığı arz edirəm və çox şad oldum ki, bu gözəl gündə mən də iştirak elədim. Sizi təbrik edirəm. Təşəkkürlər, çox sağ olun, var olun.
Burada şairlerimiz var. Ben deyirəm elə ilkini başlanırıcı səbəbkarımızdan. Sizlerden gelsin Pervanə xanım. Davamını da digər şairlerimiz elə getirsinler. Bir değişim edin. Mənə istəyirəm elə mənim ən yaxın həm rəfiqəm, həm mənim Aşıq Pəri incilərində mənə ən yaxın köməkçim Güllü Eldar Tomarlı şairəmiz. Güllü xanım, buyurun. Buyur Güllü xanım, sən başla. Bu qoca dünyaya gələn günündən sönməz ocaqlara qalanan ömrü. Gecəli, gündüzlü öz ah ünümdən axan sellər kimi bulanan ömrü. Bulanıq sel kimi kükrəyib daşıb, billur bulaq kimi süzülən ömrüm. Bir zaman yanırdın həyat eşqiylə, indi qor altından sozalan ömrüm. Bahar müjdəsi ilə əsən meh idi, xoş arzuya, xoş diləyə beh idi. Gül açan çəməndə bir təşbih idi, nadan əllər ilə talanan ömrüm. Şair könlüm zirvələrə ucalıb, namətlərdən, nakəslərdən öc alıb. Arzular cavandı, özü qocalıb, elin yaddaşına yazılan ömrüm. İnadın, ümidin sənliyində, yaşardım bir eşqin şirinliyində, indi xəyalların dərinliyində, bir vaxt zirvələrdə dolanan ömrüm. Sayı yox neçə kəs sınaqdan keçib, cəhrədə əyrilib, daraqdan keçib. Deyəsən mənim ki, yamaqdan keçib, tikilə-tikilə, nəzilən ömrüm. Harda dərddi gördü, könlünü aldı. Sınıq könüllərin sazını çaldı. Nədən bilənmədim qədirsiz oldu. Çoxunun ömrünə, calanan ömrü. Çox əzablar çəkdi bəlalı başım. Bəzən də zəhərə çevrildi aşı. Qayçısı küt oldu, dərzisi naşı. Cərrahlar əlində büzülən ömrüm. Haq payıdı, qanad açıb uçacaq. Nakəslərdən, naqislərdən qaçacaq. Güllünün yoluna işıq saçacaq. Nurlu bir aləmdən boylanan ömrüm. Kim anlayar bu dünyanın işini? Vədəsiz gətirir qarlı qışını. İldən ilə pərvanənin yaşını. Çoxalda azalan ömrüm. Əla, əla. Təşəkkürlər. Mükəl, mən bu yerdə bir gözəl şairəyə də söz vermək istəyirəm. Buyurun. Deyirəm ki, bir od saldın ürəyimin başına yandırmamış söndürməyin nədəndir? Mənim könlüm zirvələrdə dolanır, dərələrə indirməyin nədəndir? Sevda dedin, məni saldın oyununa, məhəbbətdən köynək oldu məyninə, şirin-şirin sarılmamış boynuna, həsrətindən öldürməyin nədəndir? Bu dünyada var olmayan bu tanı, bağman olub baralmayan bu tanı, öz yarına yar olmayan bu tanı, sən aləmə bildirməyin nədəndir? Mən bu təqdim etdiyim Şairə xanım, Mikail, onu da deyim ki, Gürcüstanın şöhrət medallı, 16 kitabın müəllifi, Aşıq Pərinin ilk yaradıcılarından biri, ilkləri, bəli, indiyənə qədər. Çünki Narınçıxatın birinci Səadət butanı görübdü, Mikail, onunla tanış olub. Sonra gedib Hamamlı kəndinə, Səadət xanım gelin kəndinin yanında bir Hamamlı kəndi var. Orada bir aşıq sona olub. Demək, bunun 70 yaşı olub, elə mi Səadət? Bir dəhşətli zarıncı havası çalıb oxuyubdu. Narınçıxatın ondan çox dəhşətə gəlib ki, yəni, niyə bizim qadınlarımız, belə bir qadınlarımız var, biz belə bir saz söz məclisi yaratmayaq. Aşıq Pəri məclisi elə oradan himi qoyulub, oradan yaranıb, özdə Səadət butanın evində. Bax, o Səadət butadır bu. Gəlin onu alqışlayalım və ona söz verəyim. Qorçalımızın həm də anası, sonası, butası. Buyursun Səadət xanım. Üstünə gün doğsun, şəfəq ələnsin. Salama Azərbaycan, sabahın xeyir. Yerin də göyün də nura bələnsin, anama Azərbaycan, sabahın xeyir. Bütün Türk dünyasının sabahı xeyir olsun. Bütün xalqımızın sabahı xeyir olsun. Sabahlarımız gözəl açılsın üzümüzə. Allahdan arzum budur. Yəni ki, bizə tarixdə məlumdur ki, qadınlarımız sənətdə çox ağrılar çəkib hikayə. Mən Pərvənə xanıma bu yollarda uğurlar diləyirəm. Zəhmətdir, əzabdır, ancaq axırı gözəllikdir. Cəfa çəkməsən gül bitməz axırı. Cəfa çəkməsən bir iş bitməz axırı. Yarımçıq iş heç vaxt xoşa gəlməz.
Bu Aşıq Pərinin bayramını da təbrik edirəm. Bu Aşıq Pəri nələr getirməyib? Bax, dünyaya dastan olan Telli xanımı Aşıq Pəri getirib. Gözəl xanımı Aşıq Pəri getirib. Gülari Aşıq Pəri getirib. Mənim özümü Aşıq Pəri getirib. Bütün Zülfiyə xanımı Aşıq Pəri getirib. Bütün qadınlarımızın hamısı bir. Samirə xanım hansı bir ada layiqdirsə. Bax, elə Kəmalənin özü balaca qız idi bu məclisə gələndə. İkiz bacılar var idi, Lətifə Gəncəli, bütün baxır, Rəfiq, Göçü, hamımızı, hamımızı Aşıq Pəri getirir. Bu Aşıq Pəri məclisi o qədər gözəl bir məclisdir ki, Pərvanə xanım gərək burada özünü nigar kimi, həcər kimi hiss eləsin, hamını da dilini tapsın, danışsın. Çünki ana evladının dilini hamıdan yaxşı bilir. Çox sağ olun. Pərvanə xanım da fədakarlığı ilə elə buradadır. Vətən dərdi ürəyində qovr edib. Qara bağrın qara qandır Pərvanə. Aləm bilir ana yurdun Zəngəzur, yeddi oymaq bir cahandır Pərvanə. Gül çiçəkdən havası xoş dağların, əl çatmayan zirvəsi daş dağların, oba köçüb yuvası boş dağların, hah görünmür nə zamandır Pərvanə. Babaların kəsməz olub dəhrəsi, nənələrin çalxanmayır nehrəsi, sara qalıb qızıl gülün kölgəsi, heç bilmirəm nə devrandır Pərvanə. Yandım yenə, gəl gedək daş bulağa, vətən deyək axıdaq yaş bulağa, yurt yerində dönək yanan çırağa, qoy desinlər oda yandı Pərvanə. Hər insanın özünə bab tayı var. Hər adamın taleydən bir payı var. Yazan çoxdur, sambalı çox, az sayı var. Şehir bağın gülüstandır Pərvanə. Xanım xatın duruşuna vurğunam, kəlmə kəlmə dinişinə vurğunam, dodağında gülüşünə vurğunam, canay buta, gör nə candır Pərvanə. Canay buta, gör nə candır Pərvanə. Təşəkkürlər. Çox sağ olun, var olun və növbəti qonaqlarımızı Telli özü şəxsən dəvət edəcək. Mikail, bu qonaqlarımızda çox xanım xatın, gözəl xanımlar, Respublikanın əməkdar artisti Rəhlə Bəndəliyeva və Bəturə. Bəli, Bəturə xanımla gözəl bərabər. Bəturə xanım, buyurun. Rəhlə xanım, Rəhlə xanım Bəndəliyeva, buyursun.
Teşekkür ederim. Çok sağ olun. Ben teşekkür ederim. Herkesi salamlayıram. Pervane Hanım, təbrik edirəm. Bu gözəl qızlar, bu gözəl xanımlar hamısı ətrafınızdadır. Allah neçə gözəl illər bəxş eləsin inşallah. Yüzyılınızə gələr, mən təbrik edirəm. Və gözəl dostlarımı, səni gördüm, daha xoş oldum. Telimi də gördüm, daha çox xoş oldum. Hər kəsə təşəkkür edirəm. Təbrik edirəm, can. Çox sağ olun. Çox sağ olun. Var olun. Mikail. Deyirəm, indi bir gözəl aşığımıza, gözəl xanıma söz verəcək. Bu xanımın da avazı, səsi, sazı, hamısı bir-birini tamamlayır. Özü də bir ayrı gözəldir. Familə Göyçəliyə söz verək, deyirəm. Buyurun, buyurun. Təşəkkür edirəm. Sabahınız xeyir olsun hər birimizin. Bayramımız mübarək olsun, deyirəm. Mən də Türk dünyasını salamlayıram. Və Pərvani xanımın ifamda da indi inşallah oxuyacam. Deyir, yalvarıram ürək sənə, yarı yolda qoyma məni. Arzularım tükənməyib, gəl içimdən oyma məni. Uyma hər deyənlərə, xatirimə dəyənlərə, pərvanəni döyənlərə, sındırıban, əymə məni, yarı yolda qoyma məni. Mən Allahdan arz eləyirəm ki, inşallah yarı yolda qoymaz bizi yaradan Allah. O gün olsun. Zəngəzurumuzda, Göyçəmizdə, Qarabağımızda. Bax, belə gedəyim məclisində. Amin. Buyurun, digər xanımlarımıza hazırlaşın yavaş-yavaş canlı-canlı ifalara və biz də təbii ki, davam edirik. Familə xanım hazırlaşana qədər. İki, dəyəri sənətçimizi mən dəvət edəcəm elə bu məqamda. Ayşən xanım Mehdiyeva və Mənzurə Mustayeva. Buyururlar.
gedanam. Bravo. Hamı gedanları qarşısın. Mənzurəm də gedanı onun içində. Mən Pərvanə xanım ürəkdən təbrik edirəm. Həm belə gözəl olasan, həmişə belə qəşəng olasan. Bu pərilər də sənin yanlarında olsunlar. Uzun ömürlü olsun sizin bu aşıq pəri məclisiniz. Hər zamanda əsas nədir? Canınız sağ olsun. Nə, sağ olun, nə, var olun. Sevinən bir sənətkarımızı da mən hazırda dəvət eləyəcəm. Elşad Qarayev gəlir. Sabahınız xeyir olsun. Buyurun, buyurun. Sabahınız xeyir. Təbrik edirəm Aşıq Pəri Məclisi. Uğurlu olsun, daim olsun, əbədi olsun. Mən ömrümdə ilk dəfədir ki, bu qədər gözəl xanımların əhatəsində musiqi ifa eləyəcəm. Ehtiyatlı ol onda Elşad. Yaxşı, ehtiyatlıyam mən. Thank you.
yata inan yarın gizide. Gel yanıma bundan beni soruş beni aklar beni gözlerinden aklar beni yüreğinden aklar beni gözlerinden aklar beni. Aşığımızı dəvət edirəm. Məmuniyyətlə. Gədəbəydəndir. O gözəl havasını udub Gədəbəyin. Gözəl suyundan içib. Ona görə çox gözəl oxuyur. Çox gözəl səsi var. Azər Fərmayıroğlu gəlir. Sabahın xeyir olsun Azər. Xoş görüşdük. Buyur, təbriklərini ünvana. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Salamlayıram. Bugün Pərvanə xanımın gözəl bir günüdür. Pərvanə xanım sizləri... Ürəkdən təbrik edirəm, sizə can sağlığı arzu edirəm, əlimdə can sağlığıdır. İnsan 60 yaşında da, 100 yaşında da, 160 yaşında da, amma canı sağ olmalıdır. Ancaq sizə can sağlığı arzu edirəm və sizin 10 il bundan öncə sizin təklifinizə ifa etdiyim Bənövşə mahnısını sizlər üçün ifa edəcəm inşallah. Buyur Azər. Çox sağ olun. Buyurun, dünya pavilyonumuza buyurun, canlı canlı, bəli. Hazırlaşın, az sonra eşidəcəyik, amma hazırda mən elə bir sənətkarı dəvət eləmək istəyirəm, özdə ifası ilə. Rica olunur, gəlsin səhnəyə. Mən həmişə belə təqdimat eləmişim. Elə bugün də sevə-sevə demək istəyirəm ki, Türk dünyasının möcüzəli səsidir o səs. Çünki o, Eldar Ələkbərovdur. Thank you.
Mən hər birinizi salamlayıram. Hər birinizə həyatda uzun ömür, can sağlığı arzulayıram. Pərvanə xanım, Allah sizi bu xalqa çox görməsin. Allah Taala verən ömrünüz nə qədər qalıbsa da, nə qədər qalıbsa da, çünki hər şeyi verən Tanrıdır. Ömrünüzün sonuna qədər sizə sağlam can arzulayıram. Heç vaxt, heç vaxt nə eləyim, necə eləyim deməyəsiz. Yerdə qalan işlər biraz çətin, biraz yaxşı düzələn işlərdir. Çox sağ olun, minnətdarım. Təşəkkürlər gəldiyiniz üçün. Və deyirəm ki, digər pavilyonumuzda Azər Fərmayıloğlu gözləyir canın canına ifa üçün. Bir alqışlar səsləndirək.
Gülarə xanım, çox sağ ol, təşəkkür edirik. Çox gözəl bir mahnı idi. Ruhumuzu biraz da təzələdik. Deyirəm, indi bir bəlkə bir şairlər də bir... Mütləq. Mütləqdir. Onda sözü verək, gözəl Göyçək xanım, xatın, bax, Pərvanə şəmə. Hamının bütün gözəl arzularına qoşuluram. Pərvanə xanıma dünyanın ən gözəl naz neməti olan can sağlığı arzuluyuram. Naliyyəti də öz yerində, maşallah. Ən önəmlisi can sağlığıdır. Bayaqlarım Solmaz xanım Pərvanə xanıma bənövşə təqdim elədi. Demək, bu bənövşənin kökü Pərvanə xanım gilin Binəqqəddə məhlə evinin həyətindədir. O vaxtı qaçqınlıq dövrü düşəndə hamı malını, qoyununu, quzusunu gətiribdi. Pərvanə xanımın atası bir ovuç torpaq gətirib, içində bu bənövşənin nərgizin kökü gəlib. Ondan təsirləndim, bir şeir yazdım. Buyurun. Sazının üstündə susanda tellər, köçkünlük ömrünə yazılan günlər, atanın ovcunda gətdiyi güllər. Qərib olduğunu görən bilirmi? Pərvaniyə dünya qəfəs olanda, göz yaşları ilan tək qıvrılanda, qarlı çovğun yanağını yaranda, tənha bülbül oxuyurmu, dinirmi? Zəngəzırın heç yuxuna girirmi? Zəng yazırım, heç yoxuna görürüm. Çox sağ ol, Pərvanə, təşəkkür edirəm. Rəfiqə Göyçəlini dəvət eləyək. Buyur. Buyur, təbriklərini deyir Rəfiqə. Çox sağ olun, mən də təşəkkürümü bildirirəm gözəl verilişi təşkil elədiyiniz üçün. Pərvanə xanım, sizi təbrik edirəm. Sizə uzun ömür, can sağlığı arzu edirəm. Hamısından önəmli can sağlığıdır. Can sağlığı arzu edirəm sizə. Təşəkkürlər. Buyur. Çox sağ olun və digər pavilyonumuza buyurun. Bəli, hazırda gözəl bir ifa ekibindəyik. Come on.
Təbrikləri eşidirik ard-arda, amma deyirəm ard-arda da gözəl ifalar gəlsin. Ayşən xanımdan gözəl bir ifanı eşidə yazıldı.
Təşəkkürlər. Ayşən xanım, çox sağ olun. Çox sağ olun. Və onu qeyd eləmək istəyirəm ki, Aşıq Pəri həm də qadın həmrəyliyinin bir göstəricisidir. Çox sağ olun. Təşəkkürlər. Çox sağ olun, var olun. Və təbii ki, Göyşə xanımı da eşidək. Göyşə xanımın ürək sözləri daha sonra hazırlaşsın digər familiyonumuza. Göyşə ömürlü. Buyur Göyşə. Pərvanə xanım, mən də sizə ad gününüz münasibəti ilə ilk öncə ustadım Fəzan Miskinli adından və yüz adından səmimi qəlbdən sizi təbrik edir və bu sənət yolunda müvəffəqiyyətlər arzulayıram və sizin Zəngəzur adlı şiirinizdən bir bənd səsləndirmək istəyirəm. Xeyli zamandır ki, qış olub yazı, susub şeyda bülbül, gəlmir avazı, nə müddətdir biz qalmışıq tanarzı, kaş gələydim o dağlara Zəngəzur, kaş gələydim o dağlara Zəngəzur. İnşallah. Şairlərimizi də eşidək, o gözəl sözləri. Südaba xanım İrəvanlı. Südaba xanım, sabahınız xeyir olsun. Bugün çox xoş gündür. Pərvanə xanım gözəl şairə, etibarlı dost, həm də qeyrətli vətən qızıdır. Pozulmaz ki, tale yazan bəxtişi, sən də bizə talenin bir bəxşişi. Toplayıb başına ayı günəşi, səndəki saf ürək, Zəngəzur qızı, ad günün mübarək, Zəngəzur qızı. Südabə də dərdin salıb içinə, daşıyır səninlə çiyin çiyinə, çin olub köksündə açıla yenə, min arzu, min dilək Zəngəzur qızı, ad günün mübarək, Zəngəzur qızı, Zəngəzur qızı. Qara çöplü gəlsin. Bəli, Ayda Gülzar qara çöplü. Ayda xanım, sabahınız xeyir olsun. Çox sağ olun, hər birinizi salamlayıram. Sabahınız xeyir olsun. Pərvanə xanım, sizi təbrik edirəm. Bütün xanımlarımızın hamısını təbrik edirəm. Bayramınız mübarək olsun. Mən xalqımın aşıqıyam. Demərəm ki, yorulmuşam. Həqiqətin cövhərindən, məhəbbətdən yorulmuşam. Gör nələr var harayımda,
Təcnisimdə gər aylımda, Dədə Qorqud boylarında axıb-axıb durulmuşam. Xatun eşkin tükənməzdi, zirvələrdən yenilməzdi, söz sərvətim yenilməzdi. Çünki xalqa vurulmuşam, çünki sizə vurulmuşam, gözəllərə vurulmuşam. Təşəkkürlər, çox sağ olun. Pərvanə xanım vətən həsrətdir. Şeirlərinin ən çox hissəsini Mikail müəllim vətən həsrəti təşkil edir. Onu qəmli ilə bir saz üstündə yazıb. O insan doğrudur, burada şux mahnılar oxudular. Bir də onun qayıdım şeirinə, müxəyyə havasında. Buyur, buyur. Sevə-sevə dinləyək. Buyur, buyur. Vətənin seyrinə dalam qaya, yıdama yerlər dalam qaya. Doğma yurt yuvamı, layla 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 layla. Bir anaya görsem ağlayıp saçımı yolam gaya yıdama yerler yolam gaya. Deyirəm sen hurisən yoksa melek, dilin şirin özün göyçek. Odlanırsan bir ateş tək, alışmağa acıyır anım. Səsin gəlsin xoş avazla, bax vəfalı dosta bel bağla. Küsəndə də sən yer saxla Mikail, barışmağa acıyır anım. Borçalı aşıq tellisən, sanıram bizim ellisən, al şəkərdən. Konfetdən şirin dillisən, danışmağa acıyır anam. Qaşın kaman küprü oxdur, soruşmağa sözüm çoxdur. Mikail, pərvanənin haqqı yoxdur, ha, qəti. Soruşmağa acıyır anam. Eşk olsun pərvanə. Duyub ayrılığın kövrələm yenə, Üst tutam duvana, qarışam çənə, Öpəm torpağını mən dönə-dönə, Bahar buludu tək, dolam qaydam. Buyur Ayda xan. Bahar buludu tək, dolmuşam yenə, Ağlayıb boşalmaq istəyir könlüm, Həsrətə hicrana dözməkdən ötürü bərkiyib, Daş olmaq istəyir könlüm, bərkiyib daş olmaq istəyir könlüm. Sadə. Deyim, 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 saza dəyər dəmir, Bərkə tarixlərə yaza dəyər, Demir ay zalım yaza dəyər. Təşəkkürlər, çox sağ olun, var olun və təbii ki, biraz bundan öncə Rəyla xanımın təbriklərini, bəli, təbriklərini eşitmək üçün dəvət etdik. Amma istəyirəm, məqam bu məqamdır. Təbrikləri ünvanı, daha sonra gözəl bir ifa mütləq. Çox sağ olun, hər vaxtınız xeyir olsun. Mən də hamını salamlayıram. Pərvanə xanım doğrudan da zəhmətkeş bir insandır. Hər tərəfli ilinə, obasına, vətəninə, gözəl xanımlara bağlanan bir xanımdır. Bu, Aşıq Pərim Əzisin götürəndə biraz əziyyət çəkirdi, çox
dedim necə eləyəcəm. Ancaq mən doğrudan da Saadət xanıma, Güllü xanıma, burada bütün bu xanımlara, əziyyəti olan xanımların hər birinə təşəkkür edirəm ki, Pərvanə xanımın həmişə yanında olublar. Buyurun. Düşerim yadına bir yaz seheri, ben öşen açandan aktaracaksan. Menden gizlederek gemi kederi, beni öz içinden aktaracaksan. Sen beni unutabilmeyeceksen, pervanesiz deyip gülmeyeceksen. Saçanda aktaracaksan, yollara göz dikip gözleyeceksen, hem halık içinde sızlayacaksan, benden sen elini üzmeyeceksen, güneş nur saçanda aktaracaksan. Çox sağ olun, minnətdarım. Və deyirəm, bu səhər tezdəndən elə hamı ilə bərabər Rəna xanım da ilk gələnlərdəndir. Mən istəyirəm bu məqamda Rəna xanımın da ürək sözlərini eşidək. Daha sonra Lətfə Çeşməli buradadır. Lətfə xanımın avazı səslənəcək. Həm də çox gözəl Rəna xanımın güclü qələmi var, ha, mükəmmel. Bəli, elə hazırda biz deyirəm. İndi onun şeirlərinə qulaq az. Nə çox, nə də azdır. Yubiley yaşındır. İtirdiğin de çok, kazandığın da. Sözler alovlandı, sözler kovruldu. Həsrət alovunda, gözün yağında. Her derdin, her serin, valla semti var. Bir vətən deyende min inilti var. Şairin könlünde əziz qəmdi var. Qəm sevinç görünür yaraşığında. Ağdam zəngəzursuz qan yaşında göz. Rəna dözür, ay pərvanə sən də döz. Neçə mahnı, neçə kitab, neçə söz. Bağ gözəl görünür bar işığında. Bağ gözəl görünür bar işığında.
Teşekkürler. Çok sağ olun, var olun. Sabahınız xeyir olsun, Lətvə xanım. Buyurun. Mən bir Lətvə xanımda Lətvə çeşməli ürəyi sözlə doludur, təbriklə doludur. Buyurun.
Növbəti təbriklər ünvanlanacaq. Güllü xanım, buyurun, söz sizdə. Kimlər qoyub insanlığa halal can? Haq mərifət, yanan ürək, saf vicdan. Ürəkdən söylərəm, eşitsin cahan, ona salam olsun bu xoş sabahdan. Zəngəruzur həsrətindən sinəsi dağlı, gözü yaşlı. Arzuları bitməyən, tükənməyən anamız, bacımız Pərvanə xanım. Aşıq Pəri məclisinin davamı kimi, işıqlı bir sabahı kimi araya ərsəyə gətirdiyiniz Aşıq Pəri İnciləri adlı saz söz birliyi sizin ömür yolunuzun ən gözəl naxışıdır. Bu naxışlı yolda sizə uğurlar arzulayıram. Siz Azərbaycanımızın mədəniyyətinə, incəsənətinə çox böyük töhfələr vermişsiniz. Canınızdan can vermişsiniz deyərdim. Sizə uğurlar arzulayıram. Təşəkkürlər. Deyirəm, Telli Borçalı, elə səhərdən, elə veriş başlayanda təklifi sağ olun ki, qəbul etdin mənlə bərabər. Və bu verişi sona qədər idarə elədin, özü də ləzzətdir ya, özü də gözəl. Amma təbrikləri ünvanlamalısan şərəfkarımıza. Başüstə ünvanlayım da. Mən də Pərvanə xanımı təbrik edirəm, ona can sağlığı arzulayıram. Allahın nə xoş əməlləri varsa Pərvanə xanıma qismət olsun və hamımıza qismət olsun. Gün o gün olsun ki, o 250 yaşasın, biz də 100 yaşayaq. Nə fərqi var, ikisi də 150-ə. Mən Pərvanə xanıma ancaq bayaq dedilər, can sağlığı arzulayıram. Çünki can sağ olandan sonra hər şey eləmək olar. Deyirəm ki, axıt çaylarını simlərim üstə. Yağdır sevincini qəmlərim üstə, dəm gətirən şirin dəmlərim üstə, duyğusuz ürəkdə nə bahar, nə yaz, yaxşı ki sən varsan, ay sədəfli saz, axıb dərələrdən sellənə bilməz, zəlimxan durulub lillənə bilməz, dayanıb bir kəlmə söz deyə bilməz, quruyar yanında ilhamı dayaz, yaxşı ki sən varsan, ay sədəfli saz, qalxıb şəhər könlüm meyli kəndədir, xəyalım yaylaqda, Göyçəməndədir. Ay Pərvanə, özüm Göyçədə yox, Göyçəməndədir. Hər yanı gəzməyə ömür də çatmaz. Yaxşı ki, sən varsan, ay sədəfli saz. Səni Koroğlu tək ər nigar bilər. Qədir qiymətini hər nigar bilər. Valih nə deməkdir, zər nigar bilər. Odunu görəndə çəkilər, ayaz. Yaxşı ki, sən varsan, ay sədəfli saz. Bütün Azərbaycan xalqına saz söz qədər ömür arzulayıram. Təşəkkür edirəm, təbrik edirəm. Çox sağ olun, var olun. Və təbii ki, çox sağ olun. Və təbii ki, tort masasının ətrafında səbəbkarımızla bərabər cəm oluruq. Özü də alqışlaya-alqışlaya. Bəli, Telli, bax bu tortdan kəs, təqdim et səbəbkara. Mən istərdim ki, elə tortumuzu kəsə-kəsə Pərvanə xanımın ürək sözlərini eşidək. Hamımız gəlin əlinizi. Ürək sözlərini deyək Pərvanə. Mən də deyirəm ki, pəri qızlarımız ayrı düşməyək. Çətində görüşək, darda görüşək. Sizə qurban olum, ay pərilərim. Kəş həmişə belə yerdə görüşək. Fırladaq geriyə çərxı zamanı. Gerçəyə çevirək, biz də gümanı yox edək ürəkdən, aha amanı, gedək o vətənə, orada görüşək. Pərvanə də bu həsrətdən yorulsun, bulanıq suları axsın, durulsun, belə məclis vətənimdə qurulsun. O gün olsun, Zəngəzurda görüşək. Alqışlayaq, kəsin, kəsin. Bəli, dəyəri tamaşaçılar, mən sizlərlə sağollaşıram, gələn görüşlərə qədər deyirəm və sözsüz ki, sonda Telli Borçalının gözəl ifası ilə sizlə sağollaşırıq. Hələlik!